Bir nefer adamın siz hukukunu müdafiə edərək Azərbaycan xalqının hamısının hüquqlarını tapdalayırsınız. Və deyirsiniz ki, demokratik qüvvələr gələcək, edəcək. Bilirsiniz, hansı qüvvələr demokratikdir, hansı qüvvələr qeyri-demokratikdir, bunu bir Allah bilir. Mən bir dəfə demişəm, bir də təkrar edirəm. Elə bir hakim, elə bir məhkəmə yoxdur ki, təyin eləsin ki, İbrahim İbrahimov demokratik qüvvələrdəndir, Heydər Əliyev qeyri-demokratik qüvvələrdəndir. Heydər Əliyev Azərbaycanda Azərbaycan xalqının mənafinə xidmət eləndə və o xidmətin nəticələri də görünürdü. İndi siz gəlib olmuşsunuz demokratik qüvvələr, amma qalanları qeyri-demokratik qüvvələrdir. Xeyr, doğru demirsiniz, xalqı aldadırsınız. Məyər bu 7 milyon xalq bir dənə Əbülfəz Elçibəyin şıltaqlığına bağlı olmalıdır. Axı belə şey olmaz. Siz bunu anlayın. Hər halda çəkiyə qoyun, bir tərəziyə qoyun. Özünüzü da, Əbülfəz Elçibəyi də, o Heydər Əliyevi də. Görün o tərəzi nə gözünü göstərir.